Akşamınız xeyir olsun. Çox yaxşı oyun oldu. Futbolçuların yani çox yaxşı oyun göstərdilər. Həddimə artıq çox razı qaldım. Və həqiqətən əsl Çempionlar Liqasının belə deyək oyunuydu. Hansı ki iki çox yaxşı komanda, çox yaxşı kollektiv vardı meydanda və iki çox yaxşı mübarizə aparan komanda var idi və ilk hissədə bəlkə daha qapalı oyun gedirdi, futbol gedirdi, amma ikinci hissə sanki biraz boş zonalar daha çox oldu və ümumən futbolçuların çox əziyyət çəkdilər və böyümək üçün mənə elə gəlir ki çox faydalı bir oyun oldu. Və rəqibi daha yaxından tanıdıq. İnşallah çalışacağız Bakıda bu komandaya karşı daha dikkatli olmağa. Çünkü bu öyle bir komandadır ki, öyle oyun üslubları var ki, istənilən an biraz dikkatsizlik olsa, yani gol vurma bacarıqları var. Buna göre inanıram ki, Bakıda daha yaxşı oyun oynayacağız ve bugün futbolçuların her birinden razı kaldım. Ve her iki komandaya onlar razı veririm. Xəyal Əziz Bəyli. İlk öncə mən istəyərdim, yəni bir xoşa gəlməz halla üzləşdim. Onu bildirim. Qarabağ ikinci qolu vuranda mən media sektorunda oturmuşdum və qol deyə qışqırdım. Ətrafında olan digər Polşalı jurnalistlər, yəni mənə dedilər ki, otur yerə, qışqırma hətta və mikrofonu mənə verən şəxs kənardan, yəni indi mənə mikrofonu verən şəxs mühafizəçini çağırdı ki, bunu çıxart çölə. Mən də bildirdim ki, yəni bu futboldur, teatr deyil. Və onlar da gol deyə qışqırırdılar, yəni komandaları gol vuranda. Yəni mən Avropanın demək olar ki, bütün ölkələrində, stadionda, media sektorunda oyunları seyrələmişəm və başıma ilk dəfədir belə hadisə gəldi. Buna görə çox təəssüflənirəm. Ümid edirəm, bir də mənim başıma belə hal gəlməz və bir də başqa bir jurnalistlərin başına burada belə bir hal gəlməz. Sualım isə Qurban müəllimədir təbii ki. Qurban müəllim, Şahruddin əvvəl qrup mərhələlərində bu tip səhvlərini görərdi. Qrup mərhələsində play-offda bu dəfə nəsə tez başladı və siz dəfələrlə demişsiniz ki, yəni transfer sezonu əvvəlində bildirirdiniz ki, müxtəlif mövqelərə futbolçu axtarılır. Qapçı, yəni axtarışınız da hal-hazırda var mı? Bu idman oyunudur. Futboldur bu. Burada hamı bir-birinə hörmətlə yanaşmalıdır. Və sadəcə bu elə bir oyundur ki, burada bəzən aqressiyanı qoruyub saxlaya bilmirsən, həddindən artıq aqressiv olursan. Bəzən qalib gəldiyində, bəzən məğlub olduğunda, amma hər bir halda mən də bu hərəkət əlbəttə ki, öz mənim üçün xoş deyil. Kim olur olsun, fərqi yoxdur. Allah söz azərbaycanlım olsun. Yəni belə bir reaksiya vermək sizə qarşı mənim üçün də xoş deyil bu. Amma hər bir halda məncə idman oyunu başa düşmək olar. İnşallah kim olur olsun, gələn dəfə etməzlər. Bu bir. Digər tərəfdən məncə hələ tələsirsiniz həmişə ümumiyyətcə Şahruddin barəsində və yaxud digər futbolçular barəsində sual verməyə transfer olunmasına. Yəni bu futboldur. Futbolda elə hallar olur ki, yəni bu qaçılmazdır və hər şeyə yəni kənardan bəlkə biraz fərqli görünür, amma epizoda yaxın olsan bəlkə tam fərqli bir fikirdə olarsan. Çünki top yumrudur, istənilən an, yəni reaksiya belə deyək, öz istiqamətini dəyişə bilər. Bizim bacardığımız qədər çalışırıq ki, transferlərimizi etməyə, yer-yerində etməyə və belə bugün hər birindən mən razıyam. Bugün biz bura yəni çəkinməyərək, yəni müdafiədə oturmayaraq belə bir oyun göstərməyə gəldik və futbolçuların bunu bacardılar. Transferlər belə istənilən an ola bilər, hansı mövqe olacaq, onu əvvəlcən deyə bilmərəm. Amma ümumən hər bir futbolçundan dediyim kimi çox razı qaldım.
Qurbaman, soruşmak istedim ki, sizce bugün Qarabağın uduzması daha çok fərdi səhvlərlə əlaqədar idi, yoxsa ki necə düşünürsünüz, ümumi oyun planında da rəqib biraz Qarabağı üstələdi? Daha çok ola bilər, fərdi səhvlər yox, ümumiyyətcə biraz diqqətsizlik ümumən. Bu rəqibin belə deyək, bütün hücumlarını demək olar ki bilirdik. Daha çox hansı hücumlardan, hansı kombinasiyadan istifadə edirlər. Elə ilk gol həmin o fərdi biraz texniki səhvdən buraxıldı. Təkcə bir oyuncu yox, ümumən yəni biraz düzülüşdə biraz gecikdilər. Amma desəm ki, rəqib bugün bizi üstələdi. Bilmirəm, bəlkə siz kənardan fərqli görürsünüz. İndi oyuna yenə baxacağım. Amma ümumən bizim ilk hissəyə də baxsaq, bizim xeyli sayda gol epizodlarımız oldu və ikinci hissə ola bilər bir 10 dəqiqə, bəlkə 15 dəqiqə hansı ki o dinamikanı, ilk hissədəki dinamikanı qoruyub saxlaya bilmədik. Amma sonra get-gedə daha fəal olmağa başladıq. Amma inanın ki, bugünkü futbolçuların oyununa görə deyə bilmərəm ki, rəqib bugün bizi üstələdi. Ya, gol vurdular, yəni fərdi ustalıqlarına görə bəlkə elə üçüncü gol. Yəni bu belə qollar nadir hallarda olur. Və ümumən belə dediyim kimi bəlkə də ədalətli nəticə ilə bərabərlik idi, amma hər bir halda bu buraxılan gol, üçüncü gol mənə gəlir ki, bizə daha böyük məsuliyyət verəcək. Məncə bu bizim komandanın, futbolçularının faydasına olacaq. To wie, panie trenerze, pan tak długo pracuje w Karabachu, że prowadził pan drużynę przeciwko wszystkim polskim zespołom. Chciałem zapytać, czy Raków to był najtrudniejszy przeciwnik z tych wszystkich polskich klubów, które do tej pory pan eliminował? Jak pan w ogóle ocenia tą drużynę? I chciałem zapytać o ten mecz jeszcze tak trochę indywidualnie. Czy zgodzi się pan, że Raków miał lepszych zawodników jakościowo indywidualnych, ale Karabach wygrywał ten mecz fizycznością i jak to może się przekładać na mecz rewanżowy? Uzun zamandır siz Qarabağ komandası ilə işləyirsiniz, çalışırsınız və indiyə dək Polşa komandaları ilə oynanılan bu maçların nəticələrinə gəldikdə necə qiymətləndirirsiniz Rakovu, yəni digər komandaların oyunundan fərqləndirirsinizmi? Və keyfiyyət baxımından Rakovun oyunçuları, Azərbaycan oyunçularından sizcə nədə fərqlənirlər? Yəni ki, fiziki gücündə mi Qarabağ oyunçuları hər zaman fərqlənib, deyilmi, yoxsa oyun taktikasında mı fərqlənib? Ümumiyyətlə, bu fərqlə bağlı nə deyə bilərsiniz? Oyun üslubunda ümumiyyətcə Rakov biraz fərqlidir. Fərqli oyun üslubunda oynayır. Polşanın, yəni bizə qarşı oynayan komandalarından fərqli olaraq bəlkə daha dinamik oynayır bu komanda və öz fəlsəfələrini demək olar ki, çox ağıllı, çox düzgün yerinə yetirirlər və oyun nizam-intizamını sona kimi qoruyub saxlaya bildilər. Amma o ki, qaldı futbolçuların, yəni hansısa bir fiziki göstəriciləri bizim futbolçulardan fərqlənir, fərqlənmir. Məncə, yəni, belə bir hesabat verməyə ehtiyac yoxdur. Yəni, bu futboldur. Bugün futbol elə bir səviyyə gəlib ki, nəinki Polşa, nəinki Azərbaycan klubları, futbolçuları və digər hətta aşağı səviyyədə olan, bizim aşağı düşündüyümüz səviyyədə olan ölkələrin futbolçuları, komandaları belə istənilən rəqibə qarşı düzgün oyun qura bilir və mübarizə apara bilir və hətta qalib də gələ bilir. Məncə ehtiyac yoxdur hansısa bir əlavə açıqlama verməyə, amma mən elə oyundan əvvəl də mətbuat konfransımda bildirmişdim ki, hətta Bakıda bildirmişdim ki, bu komandaya mənim simpatiyam çoxdur. Bunların oyun üslubu mənim çox xoşuma gəldi, çox bəyəndirəm və neçə illərin belə deyə komandasıdır və bu üslubda neçə illərdir yəni davam edirlər və pillə-pillə gəlib bu səviyyəyə çatırlar və mən bu komandaya ancaq uğurlar arzulayıram.